Yaxşı. Demək bu gün nə edirik? Aydan əllə çəkdiyi loqotipi çeviririk qrafik vektora. Qrafik vektora çevirmək üçün ümumiyyətlə iki proqram var. Ya CorelDraw deyə bilərsiniz və yaxud da hansında? Adobe Illustrator'da. İki proqram sırf bu işi görür ki, raster qrafikasını çevirir vektor qrafikasına. Bu artıq hal-hazırda raster qrafikasıdır. Yəni yaxınlaşdırdıqsan keyfiyyət itir. Ona görə ki bu şəkildir. Bunun üçün nə edirik? Biz Corel deyirik. Demək bu şəkili götürüb gətirir Corel-a. Ölçüsünü səhifənin içərisində yerləşsin deyə kiçildirəm. Bunun tərpənməsin deyə əlim dəyib tərpənəcək axı. Sağ düymənin üstündə vurub elirsiniz, bu look object. Yəni bu da artıq tərpənməsin. Ondan sonra bunun tərs qoyduq ki. Mirror-a çevirək. Belədir də. Look object eləyəndən sonra bunun eynisini yaratmaq üçün eynisini. Biz bunun üstündən bax bu alət ki var, bezeyir, xətt çəkmə. Bundan işləyəcəyik. Yox, əgər istəsəniz bu şriftini dəyişək, başqa şrift eləyək. Onu da artıq bu bezeyirlə yox, şriftlə yazıb dəyişə bilərik. Biz hələ ki eynisini işləyək. Eynisini işləmək üçün birinci çəkirəm bunu. Demək, nə edir? Bezeyir alətini seçib başlanğıc nöqtəni burada götürürəm. Əyilmə nöqtəsi təxmin buralarda olacaq. Baxın, mouse-u buraxmıram. Əyirəm bunun üzərinə. Çəkdikdən sonra probeli vurub, kənarda mouse-u vurub, bir də probeli vurub, götürürəm buradan təxmin buralara qədər. Biraz uzaqlaşdırmalı idim, mənim ki, görək, bir dəqiqə. Biraz uzaqlaşdıraq ki, görək. Demək, burada seçdik, bu nöqtədə buradan. Mouse-u ta ki o effekt alana qədər çevirirsiniz. Burada görürsən, aydan elə çəkib ki, bir dəfəyə alınmır. Ona görə bundan imtina edirəm. Buradan bura qədəri bir çəkirəm. Burada rahatdır da bu hissəni tutmaq. Xəttin üstündən gəlmir. Sonra enter, kənara mouse-u vurub, təkrar probel. Buradan götürüb bu hissəyə bir gəlirəm. Yəni o xətti tutana qədər mouse-u buraxmırsan. Təkrar götürürəm bir də buradan. Demək birbaşa bura qədər götürə biləcək. Sonra buradan davam edirəm. Burada bu hissə artıq bizdə daha dəqiq etdim. Görürəm da sən əllə çəkəndə yuxarı gedir. Buradan götürürəm bu hissəni. Baxın, mouse-u sol düyməsini tam istədiyim nöqtədən alaraq. Artıqa sinəcək mənim oradan? Hə, ola bilmək açıqacaq. Bunu çəkirəm buradan. Çünki sən əllə ola bilər, cüzi səhvlər eləmirsən, bizdə daha dəqiq edir də. Uzaqlaşdırdım bariyə baxaq. Soldum, harsa, kənara qoyub daha yaxşı. Sonra gəldik bunu çəkməyə. Bunu çəkmək üçün çevirəni götürürük. Ellips. Aha, ellipsi seçib. Kontrolu tutub bir dairə çəkirəm. Təxmin ölçüsü bu qədər. Biraz da böyülək. Bu da bizim dairəmiz. Sonra bunu burasını bir səhv çəkməyəm. Yenə bezeyir götürüyüm. Bezeyirlə də eləyə bilərik, onu çevirəklə də eləyə bilərik. Daha dəqiq olsun. Gəlin, bir çevirəklə yoxlayaq. Bir çevirəklə aldım. Bir böyük çevirəm. Biri belə böyük çevirəm. Bax, mən klaviaturada oxla bunun yerini dəyişəndə daha çox addımlayır. O haradan qaynaqlanır? Burada yuxarıda addımlama məsafəsi 1 mm verilir. Mən yazıram 0.1. Çünki bunu seçəndə tərpənəndə belə dəqiq az-az keçsin ki, istədiyim noktada saxlaya bilir və yaxud bunu. Bu biraz istəsəniz böyülər. Sonra bundan bir dənə kopya qoyuram bura. Hə, kopya deyil, hə bu.
Mail edin. Əslində, bez yerinə çəkə bilərdik. Mən ona görə məcbur bu çevirəyə qoyacağım ki, o effekt alsın. Və belə. İndi bu iki çevirəyi kəsikdiyisən, pozun olsun. Bu çevirəni seçirsiniz. Shift düyməsini tutub ikinci çevirəni seçirik. Burada var, üst obyekt, alt obyekti kəssin. Back minus front. Kəsdim, o üstə qaldı. Gəldik bura. Bu artıq çevirələr deyil. Bu da nə ilə işləyəcək bunu? Bezier. Bezier götürdük buradan. Çəkdik bura qədər. Sonra qaldı bu. Elə burada bir yerdən seçirəm. Başqa nə seçə bilərdik? Çevirələrin kəsişməsini. Bu kəskin olsun, yoxsa aval olsun. Bu sərt gəlsin, yoxsa... Yox, nazimdir. Yəni, bu sizin istəkdən asır da, bu hissəni təkrar... Biraz kiçimdə edəm. Bu belə götürməli, bir dəfəyə götürməli. Onda nə edəcəyik? Yarı-yarı. Yarı-yarı, bəli. Bu hissəl bir. Bu da getdi. Qaldı bu, böyle hiç uzaqdır. Yoxsa bu da biraz əyilir. Yox, düz olmalıdır aslında. Aslında düzdür. Düzdürsə buradan bura. Bu, bundan kəsir. Ya orada birləşmə var, necə qalın xətt kimi deyilmiş. Birləşdirir mənim orada. Belə. Aha, bir də orada. Belə məsəlçün, bu aşağı yuxarı olanda burada ikinci əmrimiz var. Şey, bundan... Aa, mənim yanları biraz onun qalın kimi gəlirdi. Necə? İti yox da, yəni. Künçlər. Künçlər aval gəlirdi. Biz sonradan da aval edə bilərik. Yazıq gələn bezi burada da. Yaxşı, onda daha dəqiqdir. Demək, bunu seçdik. Bu hissəni gəlirsiniz bura qədər düz. Krabi, kənara vurur krabi. Burada. Buradan buranı bir dənə aval veririk belə. Bezi fələcək qalanmı? Bezi, yenə bezi ilə. Sadəcə, mausa sıxıram, bezi. Yox, biraz buradan. Aha. Buradan, dönür bura. Sonra gəlir bura. Bax, yazılar da özür eləyəcək. Yazılar artıq şrift olmasa, sizin istəyə bağlı bir yazıdırsa, bunu tam olaraq özümüz işləməliyik. Buna sürət işləyəcək. Dəyə veriyor. Buralar düzgün desəm. Buralar düzgün. Buralar düzgün. Onu da sən düzgün parmağın. Birinci harfimiz, ikinci. Səhsiz. Tam götürdü ya.
O da biraz eriydi, arada boşluktu aslında. Böyle. İndi aydın, sən əlindən çəkdiyin logonu mən çəkirəm, çalışıb bir dəfə də üzəyir. Çətin deyil uşaqlar. Burası işləmək lazımdır, eləmək. Sadəcə bir az işləsəniz, əlinə zəkdir. Bəli, bəli. Sonra təkrar bir iki dəfə özünüz çəkəcəksiniz. Bunu çıxardıq, sonra təkrar bir iki dəfə. Demək görürsünüz, bir dənə bezir alətindən. Bəli, bunu yağa bilərik. Qoyandan sonra onu iki dəfə basırıq, bir çıxsın ondan. Bəli, ondan çıxsın ki, növbətin davam edir. Əslində, ellipsindən haradasa eləmək də olar bəlkə. Yox, yox. Bəlkə elə ona ilə qəşək alınsın, ellipsin. Biraz bir uzat, bir uzat, bir uzat. Yaxşı bir uzat. İçindəki mən düz İçindəkini yerləşdirmək üçün klaviyatora da plus vururam. Bundan bir dənə kopya çıxarır. Shift-i tutub kiçilir. Düz mərkəzində. Biraz eyni bəzi. İçə. Nasıl yaxşıdır? Yaxşıdır, evi biraz oradan çıxdı, sonra necə birləşəcək? Haa, bu başlıqda. Hı-hı.
biraz içeri bir kutlayacağım. Bu bax, işimiz hazır. İndi neyiniriz? Bu arxa fon şəkilisi yoxdur. Sağ düymə. Unlock object seçib. Bunu yeri dəyişirik. Hə, burada bir dənə P hərfində qaldırız. Altdakı gedir, bir dənəliyimiz qalır. Tam vektorə saxlayırıq da, da o şəkili silir. Demək uşaqlar, şəkili götürdük, yerini dəyişdik. Bunu aldıq düz bucaqlayaq. Başlayırıq rəqəmə prosesinə. Şurada bu nə xətt işləyir. Rəqəmə prosesində necə edək? Burada bizim bir əmrimiz var. Bax, bu. Smart Fill Tool. Seçirik Smart Fill Tool'u. Bunun içərisinə vururam. Bunu verdik qara. Sonra Smart Fill. Bunu seçdik. Sonra bunun içində ayrı rəng vuracaq da. Mənim o da qara idi. Verəcəm qara, rənglər sonra verəcəm. Bunun içində ayrı rəng. Onu da belirir. Bu yazı sistemini seçirəm. Bunu kənara qoyuram, müvəqqət. Çünki buna rəng verə bilir. Qatar bir yerinə qoyacaq. Götürürük. Smart fili burada bunun içərisinə. Yazılar da bir seçirəm. İndi başlayırıq rəngləməyə. Bunu seçdik qara. Bunlar da qaradır. Bu? Açıq bir. O xəttləri ayrı-ayrı çəkmişəm. Smart fill onu birləşdirir. Bu belə yaxşıdır. Kənar kontrol olsun, yoxsa yox? Olsun da, məncə. Bunlar nə rəngi olasın? Olsun. Bunlar da ki, açıq kərsini istəyir. Şey sansını istəyir. Aynen. Burada ne renk olsun size? Ama o hemen. Yok, öyle şey yok. Yok, öyle şey yok. Niye? Bir dakika, bir dakika. Burada bir mesele var. Biz bu ikisini seçip üst obyekt, alt obyekti kessin. Bak bu eləcək ki. Onun için de göz olmalı. O, güzel değilsin. Bakalım. Ha, şu değişir. Biz burada demək ki, birdən bir dənə şey çalışırız. Buradan oxu da çəkib baxa bilərsiniz. Biraz kün istəsən eləyəcəm. Hamısı? Deyəm, gətirin, hə, hamısını evliyə qoyaq. Kontur xəttləri olsun. Yazın hamısını? Yox,
ortası var. Çünki o yumruğunu üstündə baxı, yumruğu bozdursa... Yox, boz olacaq üstə bəlkə, olacaq. Pislik gibi də, rəngi. Burada bu D hərfi çıxır burdan. O çıxdığına görə. Sarı pislik yox səncə. Sarı. Mən burada... Yaxşı, qrafikası hazırdır. Saxlayaq, rəngi artıq özün sesini. Oyunu pis deyil, rəngi. Açın, o pis deyil. Pis deyil, rəngi.